2 aydır gəlirəm hazırda. Gəldiyimdə o qədər də yaxşı çəkmədiyimi düşünürdüm. İnsanlar uşaqları görsə daha da yaxşı çəkməyə başladım. Məndən bir adım geridə çəkən insanları öyrədirəm. Daha yaxşı çəkmək üçün də müəllimim mənə biraz daha öyrədir. İlk işim 4-cü sinifdə o çəkməyə başladım. Rəsim idi. Rəsmə xoşum gəldi. Arzularım mənə rəsm çəkməkdir. Rəsm müəllimi olmaq istəyirəm. Belə bir yerdə başqa uşaqlara da rəsm çəkməyi öyrətmək istəyirəm. Hal-hazırda bizim özümüzün Əl Olmaq, Əl Yaşamaq Deyil adlı bir layihəmiz var və bu layihə çərçivəsində biz region gənclərindən, Axtafa, Qazax, Toz gənclərindən hər hansı əlil uşaqlarımızı dəvət edirik və onların hər hansı bacarıqlarını üzə çıxadır. Hal-hazırda siz gördüyünüz kimi bizim 2 nəfər fiziki qüsurlu uşaqlarımız gəlir və onlar içərisində rəsmi bacaran var, toxuculuğu bacaranlar var və hətta bizim gitara çalmağı bacaran fiziki qüsurlu uşaqlarımız da var və hamısını onlar daş üzərində rəsimlər keçirlər, stəkanlar üzərində rəsimlər keçirlər və kağız üzərində rəsimləri seçirlər. Əsas rəsimləri də vətənpərvərlik mövzusundadır hamısı.